Qoç, sizi həqiqətən sevən bir insan həmişə sizə hörmət edəcək və sizə qarşı dürüst olacaq. Nə edəcəyinizi bilirsiniz. Tənha qoçlar bugün dolçanın yoldaşlığından həzz alacaqlar. Uğurlar planeti olan Yupiter sizə yaxşı enerjilər göndərir. Sosial situasiyalarda bəxtiniz gətirəcək. Kariyeranız yüksəlməyə başlayır. İşləməyə davam edin və hər kəsə nədən ibarət olduğunuzu göstərin. Siz istedadlı və güclüsünüz. Əgər özünüzü ləng və yuxulu hiss etməyə başlayırsınızsa, həkiminizə getməyin vaxtıdır. Qan testinizi edin və yaxşı bir gecə yuxusu alın. Buğa, tərəfdaşınıza qarşı daha mehriban olmaq istəyirsiniz. Günün sonunda özünə inamınız artacaq. Bugün yeni şanslar və fürsətlər yaranacaq. Səbirli olun və həyəcanla gözləyin. Ekran qarşısında keçirdiyiniz vaxtı qısaltmağa çalışın. Bütün mavi işıqlar yuxu cədvəlinizə təsir edir. Ən yaxşı dostunuza zəng edin və onlarla xüsusi bir gün keçirin. Onları qiymətləndirdiyinizi göstərin. Əkizlər, əhvalınız çox dəyişkən olacaq. Amma xoşbəxtlikdən partnyorunuz belə vəziyyətlərə necə reaksiya verəcəyini bilir. Venera tənha əkizlər bürcünə güclü və ehtiraslı enerji göndərir. Əgər hələ də getməmisinizsə, bu il ən yaxşı dostunuzla səyahət edəcəksiniz. Bugün nə isə sizi narahat edir. Bu, maddi durumunuzla bağlı ola bilər. Bugün zəif nöqtəniz mədəniz olacaq. Yediklərinizə və içdiklərinizə diqqət edin. Xərçəng. Özünüzü bugün sosial hiss edirsiniz. Mübarizələriniz nəhayət sizi formalaşdıracaq. İndi xərcləmə vərdişləriniz üzərində düşünməyin vaxtıdır. Cari rolunuzla uyğun gəlmirsə, bir neçə şeyi yenidən nəzərdən keçirməlisiniz. Bütün emosiyaları toplayın. Onsuz da bu heç bir vəziyyətə kömək etmir. Şir. Uzaq məsafə sevgisi yaşayan şirlər bugün həyat yoldaşları üçün çox darıxacaqlar. Onlarla uzun söhbət edin. Ailə arasında balanslı və qəbul edilmiş hiss edəcəksiniz. Ailəvi tətil, bağınızı yenidən qurmaq və dərinləşdirmək üçün sizə lazım olan şeydir. İş tapmaqda şansı az olan işsiz şirlər nəhayət bugün Yupiterin əsir gücünü hiss edəcəklər. Özünüzü çox yaxşı hiss etmirsinizsə, bir mütəxəssisə müraciət etmək tövsiyə edilir. Sevdiyiniz insan üçün narahatsınız. Bu barədə onlarla açıq və dürüst danışın. Qız. Tənha qızlar ağıllı şir bürcü ilə romantik münasibətə başlaya bilər. Evli və ya bir müddət münasibətdə olan qız bürcləri münasibətlərinin alovlandığını hiss edə bilərlər. Bununla bağlı bir şey etməyə çalışın. Səyahətiniz zamanı özünüzlə gətirmək istədiyiniz hər şeyi qablaşdırdığınızı həmişə yoxlayın. Siyahının olması faydalı ola bilər. Bugün maliyyə ilə bağlı problem olduğunu hiss edirsiniz. Pul əldə etməkdə bəzi problemlərlə üzləşə bilərsiniz. Belə bir vəziyyətə hazır olun. Fiziki və ümumi sağlamlığınıza gəldikdə tamamilə sağlamsınız. Bugün zəif yeriniz baş dəriniz olacaq. Odur ki, bu problemi həll etmək üçün düzgün şampuanlardan istifadə etdiyinizə əmin olun. Bugün ağlaya bilərsiniz, amma problem deyil. Ağlamaq gözəldir. Tərəzi, ünsiyyət bacarıqlarınız üzərində işləməlisiniz. Bu, mövcud və ya gələcək potensial əlaqələrinizi gücləndirəcək. Ümumiyyətlə, bugün bir qədər maliyyə şansınız var. Siz həqiqətən çox çalışmışsınız və zəhmətiniz mütləq bəhrəsini verəcək. Yupiter bugün biraz çılğındır. Bugün pulunuzu xərcləyərkən iki dəfə düşünün. Özünüzü düzgün qidalandırmasanız, gün ərzində bəzi baş ağrıları yaşayacaqsınız. Əqrəb. Əqrəb bürcü şəxsi münasibətlərlə bağlı günün erkən saatlarında bir qədər məyusluq hiss edəcəklər. Lakin günorta saatlarında optimizm hissi üstünlük təşkil edəcək. Geri çəkilmək, özünüzü enerjili insanlarla əhatə etmək və onları təqlid etmək tövsiyə edilmir. Səyahət üçün əla gündür. Bütün problemləri minimum səylə həll etmək üçün uğurlu gündür. Gündəlik xərclərinizə diqqət yetirməyi dayandırmalısınız. Gəlirləriniz arta bilər və xoş fəaliyyətlər bir addım daha əl çatan ola bilər. Daha yüksək xəyalların arxasınca getməyin vaxtı gəlib. Oxatan, seçdiyiniz yola davam edin. Şəxsi həyatınızda kiçik irəliləyişlər hiss etməyə başlamalısınız. Uğurlu seçimlər edirsiniz, çünki şans sizdən yanadır. Zaman yaxşılığa doğru dəyişir. Hiss edirsiniz ki, yaxın günlərdə resurslarınız artacaq. Biznesiniz üçün hər şey dəyişməyə başlayır. Sağlamlıq vəziyyətiniz, fitness səviyyəniz və ümumi sağlamlığınız bugün yaxşılaşacaq. Emosional yenilənmə üçün yaxşı vaxtdır. Özünüzə və başqalarına qarşı daha məsuliyyətli hiss edəcəksiniz. Hər anın dadını çıxarmaq üçün ürəkli və şən olacaqsınız. Oğlaq. Subay oğlaqlar bugün yeni bir sevgili tapa biləcəklər. Evli oğlaqlar tərəfdaşları ilə ünsiyyətdə açıq davranmalıdırlar. Mümkünsə, bugün daşınmaz əmlaka investisiya qoyun. İşinizi dəyişmək istəyirsinizsə diqqətli olun.
çölə çıxın, yeni imkanları yoxlayın və marş müqayisəsi aparın. Asıllıqlara son qoymağın vaxtıdır. Bütün imkanların nə olduğunu görün və sizə daha uyğun olanı seçin. Kömək almaqdan qorxmayın. Dolça, bəzən hərəkətlər sözdən daha önəmli olur. Ünsiyyət çox önəmlidir. Tərəfdaşınızı onlar üçün bişirdiyiniz yeməklə təəccübləndirin. Bugün səyahət edirsinizsə, bütün vacib sənədlərinizin yanınızda olduğundan əmin olun. Streslərə görə immunitet sisteminiz çox həssasdır. Mümkünsə evdə qalın və yaxşı bir kitab oxuyun və ya film izləyin. Həyatınız nəzarətdən çıxmış kimi görünsə belə, siz son dərəcə sevgi dolu və sabitsiniz. Özünüzü və ətrafınızdakı insanları necə sakitləşdirməyi bilirsiniz. Balıqlar. Münasibətdə olan balıqlar münasibətləri üzərində daha çox çalışmalı olduqlarını hiss edə bilərlər. Daha diqqətli olmağa çalışın. Tənha və subay balıqlar günün sonunda özünü yorğun hiss edə bilər. Son zamanlar pulla bağlı narahatsınız. Pul idarəçiliyini sizin üçün asanlaşdıracaq maliyyə planı tapmağa çalışın. Heç vaxt siyahı və büdcə olmadan alış-verişə getməyin. Əgər hər hansı bir ruhi xəstəliklə bağlı probleminiz varsa, bir mütəxəssisə müraciət etməyiniz yaxşı olar. Yaxşı dost, hər şeyi biraz yaxşılaşdırmaq üçün nə edəcəyini və nə deyəcəyini dəqiq bilir.